Şəhid anaları Hacı Şahin Həsəninin məzarını ziyarət ediblər. Onlar oğullarının fotosunu Hacının məzarına asıb. Qeyd edək ki, Hacı Şahin ölümündən öncə şəhidlərin dəfinində iştirak edib, tez-tez ailələri ilə görüşüb. Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya şöbəsinə müdir təyin olunub. Aynur Nurəddin qızı Kərimova sözü gedən vəzifəyə təyin edilib. Qeyd edək ki, Aynur Kərimova müxtəlif illərdə Bakı Dövlət Universitetinin televiziya və radio jurnalistikası kafedrasının müdiri, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Sosial Analitik Araşdırmalar Departamentinin rəhbəri, İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin mətbuatla iş şöbəsinin müdiri, Barama Medianın icraçı direktoru kimi fəaliyyət göstərib. 2022-ci ildən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində yeni magistr proqramlarının yaradılması və kurikulum dizaynı ilə bağlı işçi qrupda fəaliyyət göstərir.